Bismillahirrahmanirrahim. Rabbishrah li sadri vajassir li amri wahlul uqdatam min lisani yafqahu qawli. Sadaqallahü aliyyun azim. Allahun salam olsun aziz müminlərə və müminələrə. Allahın izni və köməyi ilə mübarək Ramazan ayı barəsində olan söhbətlərimiz, daha doğrusu qısa şəklində olan söhbətlərimizi davam etdiririk. İnsanın cisminin yemək yeməyə ehtiyacı vardır. İnsanın cisminin sağlam qalması üçün ən böyük şərtlərdən biri budur ki, onun düzgün şəkildə qidalanmasıdır. İnsan cə ruh və cisimdən təşkil tapıbdı. İnsanın ruhunun da qidalanması vardı və insanın ruhunun qidalanması cisminin qidalanmasından da mühümdür. Böyük İslam mütəfəkkiri Murtuza Mutahərrə, Rahmatullah əleyh bu barədə gözəl bir söz buyurur. Buyurur ki, həqiqətən də insanın əməlləri onun ruhunun qidasıdır, yeməyidir. Çox gözəl bir, böyük bir sözdür. Həqiqətən də adam oturub bunun üzərində danışar, saatlarla vaxt istirir. Biz hər nə bir iş görüriksə, bizim ruhumuzu təsir edir. Gördüyümüz Pis işlər də bizim ruhumuza mənfi təsir eləyir. Gördüyümüz yaxşı işlər də bizim ruhumuza müsbət təsir eləyir. Hər nə bir iş görüriksə, bizim ruhumuz o gördüyümüz əməli, əməli yeyir. Bizim gördüyümüz iş ruhumuzun qidasıdır. Bir insan Allaha xatir Hər hansı bir müstəhab işləri görürsə, vacibləri yerinə yetirirsə, onun ruhuna o elədi aməllər müsbət təsir qoyur. Bir insan Allahın buyurduqlarından çəkinirsə və pis işlər görürsə, o pis gördüyü işlər onun ruhuna mənfi təsirlər qoyur. İnsanın ruhi ruhunu qidalandırmaq çox mühüm bir məsələdir. Çox təəssüflər olsun. Bu günlər insanların, deyərdim, əksəriyyəti ruhun qidasını qoyub bir kənara, cismin qidası ilə fəqət məşğuldur. Səfərə çıxır, fəqət qida haqqında, yemək haqqında fikirləşir. İşə gedir, yemək haqqında fikirləşir. İşdən gəlir, yemək haqqında fikirləşir. Qonaq gedir, yemək haqqında fikirləşir. Qonaq çağırır, yemək haqqında fikirləşir. Birinci mövzu yeməkdir. Ruhun qidası qalıbdı bir çanardır. İnsanların əksəriyyəti cismin qidasının dalə zəngəçər. Çox acınacaqlı bir vəziyyətdir. Bu mübarək ay fürsətdir ki, insan ruhunu qidalandırsın, mənəviyyatını daha da artsın və bu ayın fürsətlərindən istifadə edib insan özünü bağışlatsın. Bu ay Allah qonaqlığıdır. Allah qonaqlığının başqa dünyavi qonaqlıqlardan fərqi vardı. Nədir fərqi? Allah qonaqlığı mənəvi bir ehsan süfrəsi açıbdı Allah bu ayda. Məsələn bu ehsanlardan biri budur ki, bir insan bu ayda, bu mübarək ayda bir dənə ayə oxusa, bir ayə mübarək Quran-Kərimdən bir ayə oxulsa, Allah ona bir Quranın səbabını verər. Bu ayda Edilən yaxşılıqlar başqa aid edilən yaxşılıqlardan savabı qat-qat yuxarıdır. Buyururlar ki, bir xurma da olsa bu ayda ehsan verməyə çalışın, başqasına yaxşılıq eləməyə çalışın. Hz. Peyğəmbər buyurur ki, həqiqətən hər bir kəs Ramazan ayında altı işi bütün gücüylə görsə Allah onun günahlarını bağışlayar. Bu ayın fürsətinə baxın bu ayın fürsətinə baxın bu ayda 6 dənə bir iş görürsən ki Allah insanın günahlarını bağışlayır. Hansı işlərdir olar? Ər-Rasulullah buyurdu ki, biri dinini hifz eləsə, ikincisi şəxsiyyətini qorusa. Üçüncüsü budur ki, qohumlarına yaxşılıq eləsə Bir insan qohumlarına yaxşılıq eləsə, insanın bağışlanma səbəblərindən biridir. Yəni bu mübarək ayda qohumlarına yaxşılıq eləsə, insanın bağışlanmağına səbəb olar. 4-cüsü budur ki, qonşularına kömək eləsə, qonşularına kömək eləsə insanın bağışlanmağına səbəb olar. 5-incisi budur ki, qardaşlarının halına riayət eləsə. Bu çox mühüm nöqtələrdən biridir. 6-ncüsü budur ki, dilinə sahib olsa. Bu mübarəət ayda dilinə sahib olsa bir insan günahlarının bağışlanmağına səbəb olar. Yəni dilini qibətdən, acı sözdən, başqasının qəlbinə dəyməkdən, artıq sözdən, yersiz danışıqdan qorusa, günahlarının bağışlanmağına səbəb olar. Bu ay bir fürsətdir ki, insan belə bu 6 dənə xüsusiyyət insanda cəm olsa insanın günahlarının bağışlanmağına səbəb olar. Bugünkü mövzumuz bu qədər. Assalamu alaykum və rahmetullah və bərəkət.